sizi Body Harmony klinikasında salamlayırıq. Mən bu klinikanın gastroenterologu, hepatologu Avzu Hüseynova. Bugün bir iki dənə çox aktual olan gastroenterologiyada, hepatologiyada aktual olan problemlər barəsində bir iki cümlə sizə demək istəyərdim. Çox zaman xəstələrdə, ümumiyyətlə, müasir həyatda çox insanlar müəyyən emosional stresslər yaşayırlar, emosional problemlər yaşayırlar və belə xəstələrdə bu hamısı çox zaman yenə də gastroezofageal refluks xəstəliyi ilə, ya bağırsağın qıcıqlanmış sindromu ilə, ya başqa mədə bağırsaq problemləri ilə müşahidə oluna bilər. Belə xəstələrə kömək, yardım eləyəndə təkcə tək bir gastroenterolog yox, mütləq nevropatologlar, psixologlar da dəstək olmalıdırlar. Bunlar çox gözəl mütəxəssislər bizim klinikamızda var. Ondan başqa da bir-iki dənə incə bir məqam, yəni ki, bəzi hallarda xəstələr öz başına müəyyən pəhvizlərə oturanda, onsuz da öncədən zədələnmiş qaraciyər ya ötkisə, düzgün fəaliyyəti olmayan ötkisə, mədaltı vəz, düzgün pəhvizdə olmayanda, kəskin ağrıqlamalar olanda bu orqanlar daha da çox zədələnirlər. Yəni ki, çəki atmaq, bədəni daha sağlam eləmək mütləq həmişə mütəxəssislərin nəzarəti altında olmalıdır. Bizim klinikada bu mütəxəssislər də var. Siz buyurub bizə müraciət edə bilərsiniz.